Kanalımıza müraciət edən sahibkar Babək Sadıqov ölkədə fəaliyyət göstərən günəbaxan tumları satışı ilə məşğul olan şirkətlərdən şikayətçidir. Vətəndaş bildirir ki, onun və bir neçə digər şəxsin də becərdiyi yerli günəbaxan tumlarını onlardan heç bir şirkət almır, ancaq xarici ölkələrdən daha yüksək qiymətə alırlar. Sahibkarların şikayət etdiyi qurumlar məsələni araşdırdıqda isə sözü gedən şirkətlər ambarlarında yer olmadıqlarını bildiriblər. Müsahibimiz iddia edir ki, ambarda yer olmaması cavabı yalandır. Bu, yerli bazarlarda qiymətlərin olduqca aşağı indirilməsi üçün şirkət rəhbərləri tərəfindən birgə atılmış addımdır. Təfərrüatlar video reportajda. Bu illəri mən 50 hektar pambıq əkmişəm. 50 hektar da günəbaxan əkmişəm. Pambıq dövlətimiz özü şərait yaradır, hər bir xərcini ödəyir, pambığı alırlar. Bu bizim üçün sərf edir, amma lakin pambığa elə bir yaramayan yerlərimiz var. Onu fikirləşdim ki, nə edeyim? Düşündüm ki, bizim ölkədə simişka, yəni qıtlığı var da, simişkanın bolluğunu bu ölkədə yaratmaq lazımdır. Həmi simişka istehsal edən şirkətlər irəli düşsün, həmi cəmaat üçün xeyirli olsun, həmi də bizim üçün xeyirli olsun. Demək, bu 50 hektarı günəbaxan əkmişəm. Məndən başqa da tərtərdə nə qədər fermer günəbaxan əkibdə. İndi bizim günəbaxanı alan yoxdur. Burada məsələ nədir? Bu ölkədə 5-6 dənə böyük simişka şirkətləri var. Yəni, aidiyyatı qurumlar bilir bunlar kimdir. Bunlar bizim başımıza oyun açırlar. Məsələn, adlarını çəkə bilərsiniz. Bax, bizim ailə var, Mr. Tum var, Belisqa var. Bizim rayonun indi patron şirkəti var, onun ambarında deyir, artıq mal var, ona görə o mal ala bilmir. Yəni, həmişə Allah üçün patron şirkəti ucuz, baha nəyəsə bu malı alıb bizdən. Amma bu il o da ala bilmir malı. Hə, demək, bunda məqsəd burada nədir? Burada məqsəd başqa şeydir. Bunlar Rusdan 3 manata simişka alırlar. Bu 40-lıq simişka var. İndi bəzi adamlar görürəm orada yazır komentariya ki, belə elə. Yəni, bax, xaç eləm, bəy, o simişkanıma ver. Bak bu simişka, kardeş, 100 gram yazılıb üstüne, 90 gramdır. Bu çitayın bir yaramayan bir məhsuludur. Bu simişka, ağ simişka, alabula bir simişkadır. Çitayın yaramayan bir məhsuludur. Bugün şirkətlər deyir ki, bu ağ simişka işləyir, qara simişka işləmir. Yaxşı, bu ölkədə bu qədər qara simişka ola-ola. Çitayın ağ simişkası nə gəzir? Çitayın malı burada satılmalıdır. Bizim mal satılmalı deyil. Çitayın əgər bu günləri malı ortada qalsaydı, Çitay Azərbaycan malını götürüb satardı. Satardı. Xeyr, biz daha simişka bilirik, bunun yeni də məlum deyil ki, bu nədir, bu xəstəlik damısı. Qardaş, burada məqsəd nədir? Bu şirkətlər birləşiblər. Bugün Azərbaycanda 25 dənə yağ şirkəti var, yağ istehsalı şirkət. Demək, vəziyyətə baxın, duruma baxın siz. Bu simişkanın, atxot simişka, demək, 80-90 qəpiyə arasıdır yağa gedən. Amma bu 40-lıq simişka var ha. Baxın, bunu alırlar kiloyun 5 manatdan. Bunun qara simişka var 40-lıq. Rusdan 3 manat alırlar. Həmin simişkanı bizdən 2 manata almırlar. Bu simişkanın da 2 manata aldıqları simişkanın aldı. Bax bunun 100 qram olanda bunun 90 qramdır. Bunun 87 qəpi yarımdır. Avtovay qiyməti, dükana verilən qiyməti. Bunlar 1 kilo simişkanı bizdən 2 manat alırlar. 9 manata satırlar. Bunlar bugün bunu almırlar. Niyə almırlar? Bizdən heç ümumiyyətcə 1 manata da alan yoxdur. Bunlar sözləşiblər ki, qoy, insanların simişkası qalsın əldə. Axın, bunun xarici bazarı yoxdur. Bizim də bunlardan başqa da bunu paket edən şirkət yoxdur, qardaş. Bunlar birləşiblər, söz qoyurlar ki, biz bu malı almayaq. Başa düşdün məni? İndi mən xahiş edirəm ölkənin başçısından. Cənab Prezidentdən, İqtisadi İnkişaf Nazirindən, Kənd Təsərrüfatı Nazirindən, ümumiyyətcə bu qurum, buna aidiyyatı olan qurum var da, qardaş. Bu qurumlardan xahiş edirəm. Bir bunları çağırsın, görək bu nə oyundur. Demək, gör biz nə gündəyiksə, nə haldaysa. Azərbaycanda bu boyda simişka əkən fermerin talihini 5 şirkət əl edir. Qiyməti, yəni məzəndəni bunlar qoyur. Belə idarə olar, belə sistem olar. Məqsəd nədir burada? Qardaş, məqsəd olur ki, bu simişkanı bizim əlimizdə saxlamaq. Biz məcbur qalacaq, çünki mən axı sizə bir dənə söz deyim də, indiyə qədər hektarına 1200-1500 manat pul xərcləmişəm mən. Hamı öz qazancını götürüb gedib, ələ mən öz qazancımı götürməmişəm. Məqsəd o ki, bu simişka bizim əlimizdə qala, Rusdan 3 manata aldıqları simişkanı bizdən alırlar 1 manata. Fikrim başa düşürsünüz mü mənim? Burada da bizi məhv eləməkdən məqsəd. Məqsəd nə olacaq ki? Məqsəd burada gün kimi hamı deyir ki, bizim ambardan mal çoxdur. Eləmi? Yaxşı, bəs sənin aylıq tələbatını bilə-bilə, sənin ambarında niyə mal çoxdur? Nəyə görə çoxdur?
Bunlar bir iki, məsələn, mənim banka borcum var, kombaynlara borcum olacaq, təhliyə borcum var. Bunun hamısı vermək üçün. Mənim yığmağa yerim yoxdur, saxlamağa imkanım yoxdur, o qədər ehtiyacım. Bunlar bir iki, mən çarəsiz qalacağım. Bunları çaldığı havaya oynayacağım. İndi bunları lazımdır ki, bunları çağırırlar. Deyək ki, ay qardaş, siz deyirsiniz ki, ambarımızda mal yoxdur. Yoxlansın görək, bunların ambarında mal var, yoxdur. Nətər ola bilər ki, sən Rusdan 3 manata mal alır ki, sən bilirsən ki, avqustun əvvəlində simişka pişirir. Elə deyilə deyil, sən nəyə görə doldurdun ambarını? Deyirlər, simişka işləmir. Simişkanı insanlar bir keyfdən çıtlayır, bir də dilxorçudan çıtlayır. Allah'a şükür, bizim ölkədə keyfdə var, dilxorçuluq da var. Simişka niyə çıtlamır? Yox, təmiz şeybət edilməz sizə. Bunu bilirsən, bunlar alladırlar Kənd Təsərrüfatı Nazirliyi. Bunlar çıxır, deyir ki, ambarımız doludur, bu doludur. Bu simişkanın ümumiyyəsi alternativi var, nəsə əvəz edən bir şey var, insanlar onun əvəzini alır deyə. Mən sabah sadamam, siz sabah dadamısınız, var yoxdur. Hə? Yoxdur ki. Bax, bu nə yalandır? Bunlar hamısı, bunlar, qardaş, bunlar naziri dalladır. İqtisadi İkşaf Nazirini dalladır, Kənd Təsərrüfatı Nazirini dalladırlar. Gör, həddə hudda baxa sən. Bunlar bilsən o qədər harınlayıblar ki, o qədər böyüyüblər ki, bunlar adamı öldürərək qanın batırarlar. Çünki ölkənin başçısı deyir ki, sahibkarlara şərait yaradın. Cənab prezident elə bilir ki, bunlar iş adamıdır, bunlar bizə şəhər, biz, bax, fəhləni biz işlədik. Elə deyir, qardaş, ha? Bir Allah şahid olsun ki, ana gəlib işə alaq vurmağa, balanı gətirib balanın 10 yaşı olsun, görmüşəm ki, ketman vura bilmir. Deyib ki, oğul, onlar sudaşsını, demişəm ki, ehtiyac yoxdur, dur qıraqda, axşam onun pulunu vermişəm 15 manatdan. Cənab prezident də elə bilir ki, bunlar da bizə kömək edir. Bu bizim fəhlənin dolanışığı bizdəndir, bizim də dolanışığımız onlardandır. Bunlar da ki, burada bir sənətə, mən hüquqi dövlətdə yaşayıram, bunlar ki, mafiyozluq edirlər burada. Bu belədir də qardaş. 5 dənə kişi, mən hüquqi dövlətdə 5 dənə kişi birləşir, bu boyda xalqı qoyub çarəsiz. 6-cı yerdə yox deyə mən aparam, deyəm ki, qardaş, qadan qalın, mənim malım aldı. Çünki paketləmir axım. Bizim malda paketə gedən maldır, qardaş. Bazara çıxan maldır, xarici bazara çıxan maldır. Qolmuşuq belə çarəsiz bir vəziyyətdə. İndi buna sual vermək lazım ki, bala, sən hara xidmət edirsən ki, sən Rusdan 3 manata simişka alırsan, həmən simişkanı yeri bazarda 2 manat almırsan. Gedib gömrükdə boynunu püçürsən, pulu köçürəndə stres köçürürsən, malın gələndə stres keçirirsən. Burada verirəm də hazır, gətirirəm sənə yalvarır. Özdə bir şərtdən də mən razıyam. Mən malımı verim, qardaş. Rusdan 3 manat aldığı simişkanı məndən 2 manat alsın, malımı verim, tutaq ki 50 ton mal vermirəm ona, mənim malımı satsın, mənim xeyrin götürsün, mənim pulumu versin. Mən ona da razıyam. Hissəli ödənişə. Bəli, hissəli ödənişə mən razıyam. Onsuz da məni, hamı, bu mal ya mənim əlimdə qaldı, o malı mən aparıb bir manat versin, mən infarkt keçirəcəm. Özdə bunlardan da əl çəkəsi döyüləm. Bu söhbəti var ha, Mikail Cabbarovun, İqtisadi İşlər Nazirinin qabağında yatmaqda olsa, yatacağım Mikail Cabbarovla görüşeceğim. Demek ki, Kənd Təsərrüfatı Nazirinə müraciət etmişəm. Eləmişsiniz abi. Bəli, eləmişəm. Mikail Cabbarova, İqtisadi İşlər Nazirinə müraciət etmişəm. Şimdi məni qəbul etsin. İndi yəqin ki, nazirdə də o vaxtı var ki, məni qəbul edir. O boyda onun işi var. Demek ki, məni Kənd Təsərrüfatı Nazirindən Araz müəllim, şöbə rəisi, məni yığdı Araz İsmailov. Dedi ki, Bambək, orada nə problem olsa, mənə deyirəm, böyük problemlər olmadır. Amma qardaş, Kənd Təsərrüfatı Nazirinin bu mala qiymət qoyma ixtiyarı var. Bunlara mal götürmə ixtiyarı yoxdur. İndi bunlara da nəzarət edən bir qurum var da, bunların arasında öz bostları var, aqsaqqalları var. İndi bunların aqsaqqalını çağırmaq lazımdır ki, prezident gecə-gündüz bu xalqın yaxşı yaşamağı üçün çalışır. Bu boyda sahibkara həqiqətən yəni bizə şərait yaradı qardaş. Bax bu il Allah Azərbaycanın qeyrətli olanların qolsun, şəhidlərimizə rəhmət etsin. Torpaqlarımız alındı. Bu günlərim suyumuz gəlir. Dövlət subsidiyamızı verir. Yəni simişkaya pula kübrəmizə dərman kimi eləyir. Bu günlərim bu simişka paket deyən oğlanlar, o şəhid olan oğlanların əzizlərini simişkasın qoyublar əllərində. O qazilərini simişkasın qoyublar əllərində. Var, şəhid ailələri də var. Bəli, ürəyin istəyən qədər şəhid ailəsi də var, qazi də var. Ondan sonra orada döyüşən oğlanlar da var, qəhrəmanlar hamısılar. A qardaş, Tərtər rayonu bu zülmün içindədir. Bu müharibə, bunlar Tərtər rayonu dağ çəkirlər. Bunlar qormurlar. Bunlar qormurlar ki, bunlar özlərindən, bunlar söz qoyurlar, bunlar mafiyozluq edirlər burada. Bunlar düşünmür ki, yaxşı, bu boyda xalqın simişkasının əlində qoyuruq. Biz bu xalqı kimlə narahat salıq? Hamı da deyir ki, orada prezident ara bağlı. Prezident yazıq neynəsin? Prezident yazıq Babəki simişkası satsın. Prezident bu boyda şərait yaradır. Prezident nə bilsin ki, bunlar haramlayıb, bunlar qızıqıb, bunlar qudurublar.
Prezident ne bilsin? Axı bunlar özlərini elə təqdim eləmirlər. Bunlar özlərini aparırlar, fonda bir şumat pul getirirlər, ana bir sekal reklam verirlər. Bunlar özlərini elə aparırlar ki, bu dövləti istəyən elə ən birinci bunlardır. Bu xalq istəyən bunlardır. Bunlar bizi ötəcəyə gün özlərini öldürürlər. Ha, bunlar bizim qanımızı içirir. Mən vergilər nazirə xahiş edirlər. Bir bunları yoxlasın, görə bunlar hara baxır. Bunlar nə işlə məşğuldurlar? Bunlar, biri sən niyə? Mümkün deyil də, o məndən 1 manat aldığı simişkadan 7 manat qazananda məni de bu günə qoymalıdır. Məni taftalamalıdır. Taftalayacaq da. Bunun qabağını almaq lazımdır ki, bu başa düşsün ki, bu yetimə yesirə, Allaha and olsun bəy, mən ailə görmüşəm ki, Corabının davanı cırıq, o simişkanı becərir. 70 saat bir yerdir. Abba bunu Allah götürər. Abba bunu yeyə bilərsin. Siz Allah burnunuzdan gətirəcək axı. Qara, keçən illərim, demək, qatışıq simişka, zibilli simişka, məsələn, 40%-dir, belə deyək, 40%-lıq simişka, 50% qırxlıq olan simişka 1 manat 50 qəpik idi, super qiyməti idi. Deyim niyə? Keçən illər bunlar inişir bu vəziyyəti elədilər, başımıza boyun açdılar. Mal almadılar, apardıq 40-lıq simişkanı var, Rustan 3 manatdan alan simişkanı apardıq 80 qəpiyə verdik. Ona görə də bunlar, camaat keçən simişka yemədi, bunlar keçən baha götürdü ki, baha götürdü, indi başa düşürəməyim mən, biz şirinəcək bu illəcək, indi bu il bunlar bizi bir də bugünə qoyur. Keçən illərin çox süper qiymətə götürdülər. Yəni elə bir belə götürəndə 1 manat 50 qəpiyə vardı, 40-lıq düşürdü 2 manata. Məsələn, o orta simişka vardı, 32 sərfəli deyirik. O düşdü, məsələn, 1 manat 20 qəpiyə. Atxo simişkələ keçənin 70 qəpiyidir. Prost bu illərim, o yağ sexləri, axım yağız qardaş, yağ istesal eləməlidir də bu. Yağ sexləri, onun xeyri var da 1-2 kilona 40 qəpik qalır. Yağ sexləri, balacalar yox da. Axım adamın pulu az olanda biraz insaflı olur. Oca pul çox gələndə oca bəzi adamlar da yer aşağı qudurur. Başa düşdün məni? O yağ sexləri indi götürürlər məsələn sən təsəvvür elə ki indi atxoz simişka 80 qəpikdir. Amma bunlar ustadan 3 manat aldığı simişka yeyə durmurlar. 2 manata özə verirəm. 2 manata bax cəmaat da verir. Müqavilə balası qarışdan 10 günlə bir pulunu verirəm. Sat get qarış. Allah xeyrin versin. Pulunu qazan, bizim də pulumuzu ver. Niyə bağıraq? Biz gedək hansı dövlətə deyək bizim simişkamızı al? Hansı ölkə deyə simişkamızı al? Xaricə çıxışı heç bir kət təsərrüfatın malında problem yoxdur, məncə. Yəni, mən xaricə mal çıxartmamışam. Məsələn, sarımsaq sarmışam, problem olmuyor, bez problem. Prosto söhbət odur ki, bəs bir dənə üzr istəyirəm. Adama gülərlər axı ki, sənin ölkənin şirkətləri gedib Rusiyadan Krasnodarın simişkasını 1000 tonla daşıyır. Sən burada nə gəzirsən? Bax, buna bu boyda şərait yaradılır, bu zavodlara. Ölkə başçısı bunlara boyda şərait yaradıb ki, gedin, qurun, pul qazanın, cəmaata da işlədin. Cəmaat işləsin, sizə məhsul versin. Ölkədə məhsul bolluq olsun, ölkədə fəhlə işləsin. İndi mənim gündə yerimdə 40 adam işləyib. Gün 15 manatdan pul vermişəm, 5 manatda 20 manat pul vermişəm, 5 manatda bir qadrə vermişəm. O 40 adamı Tərtər rayonunda hansısa böyük bir məmur, 2-də gün o qiyməti işlədə bilər, var onun işi işləsin. Bizim haradasa 200 ton təmiz malımız əlimizdə qalır. Yəni, mənim 200 ton təmiz malım əlimdədir. Son olaraq mən ölkə başçısına müraciət edirəm. İqtisadi İnkişaf Nazirinin müraciətinə bir də yenidən İnam Kərimova mən müraciət edirəm ki, xahiş edirəm bu şəxslər haqqında tədbir görülsün. Ümumiyyətcə, aidiyyatı, əgər hüquq-mühafizə orqanlarına aidiyyatı varsa, ölkənin hüquq-mühafizə orqanlarının rəhbərinə də xahiş edirəm, bu adamlar haqqında tədbir görülsün. Bu adamlar ucu haran deyim, onlar ucu bu ölkə, bu pandemiya vaxtında, bu millətin bu vaxtında, bu işsiz vaxtında, bu vəziyyətdə, bunlar ucu bizə zülm edir. Və mən başqa söz demirəm, çünki xalq baxır, dünya baxır, başa düşdüm mənə. Bu işin içi gün kimi aydındır. Bunların beşinin kim durur bunların başında, bu oyunu kim qurur, bunlar özləri bu oyunlarını alacaqlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.